Ötən mövsüm öz yaşıdları arasında ölkənin ən güclüsü adını qazanan Sabahın 19 komandası tarixində ilk dəfə UEFA Gənclər Liqasında yaşayacaq. Ölkə çempionları yolunda mübarizə aparacaq komandamız yarım final mərhələsində İsveçrənin Bazel klubu ilə üzləşəcək. Təmsilçimiz hazırlıq prosesini Ask Arena'da keçirir. Heyətdə yerli futbolçularla yanaşı iki legioner, Nigeriyalı Stephen Ende və Ganalı Avudu Bashit də yer alıb. Tələbələrin çağırışdırıcısı Adino Mustedanovic məşqlərin gedişi və xarici oyunçular haqqında danışıb. Komandada hər şey yaxşıdır. Uşaqların da oyundan gözləntiləri böyükdür. Həyəcanlı və motivasiyalıdırlar. Bazel güclü komandadır. Bu rəqibi məğlub etmək istəyirsənsə, maksimumunu ortaya qoymalı, yaxşı şəkildə hazırlaşmalısan. Məşqlərimizi taktiki cəhətdən bu yöndə davam edirik. Artıq 4 ayda yeni mövsüm başlayıb. Fiziki cəhətdən hazırıq. Bəzi oyunçular üçün bu yeni təcrübə olacaq. Onlar da əllərindən gələni etməyə çalışacaqlar. Təbii ki, legioner gətirirsinizsə, o kollektivə yerli futbolçuların vermədiyi yeniliyi qatmalıdır. Biz cəlb etdiyimiz əcnəbilərdə bunu görə bilirik. Artıq onlar adaptasiya prosesini uğurla başa vurdular. Ən önəmli işimiz əsas komandaya futbolçu yetişdirməkdir. Düşünürəm, zaman göstərəcək ki, biz buna nail oluruq. Sabah kifayət qədər ciddi komanda ilə qarşılaşacaq. Belə ki, keçən təqvim ilində də bu turnirdə iştirak edən Bazel, Gent və Dinamo Zagreb səddini keçərək playoff adlayıb. Ancaq burada Bayern Münhenə uduzub. Azərbaycan və İsveçrə futbolunu müqayisə edən Mustedana Gic böyük fərqlərin olduğunu vurğulayıb. Azərbaycan və İsveçrə tam fərqli mədəniyyətlərə malik ölkədir. Futbol da mədəniyyətin bir hissəsi olduğundan bu fərqlər özünü idmana yanaşmada da göstərir. Bazel Avropada ən yaxşı akademiyalardan birinə malikdir. Düzdür, bizim akademiyamız yeni olmasına baxmayaraq öz haqqında müsbət mənada təsəvvür formalaşdırıb. Ancaq onların beynəlxalq turnirlərdə təcrübələri daha çoxdur. Nəzərə alaq ki, Sabah ilk dəfə belə yarışda mübarizə aparacaq. Rəqib üçün isə bu adi haldır. Xorvatiyalı mütəxəssis komandanın potensialına toxunub və heyətdə perspektivli oyunçuların olduğunu bildirib. Komandada perspektivli futbolçular var. Perspektiv dedikdə əksər hallarda insanlar istedadı nəzərdə tuturlar. Ancaq istedadla yanaşı intizam, stabillik və təmkinli olmaq da önəmlidir. Mən oyunçularıma bunu aşılamağa çalışıram. Bacarıqlıdırlar. Ancaq çatışmazlıqlar da var ki, onları aradan qaldırsalar, istədikləri yerə yüksələ bilərlər. Sabah UEFA Gənclər Liqası çərçivəsində Bazelə qarşı ilk oyununu oktyabrın 23-ü səfərdə keçirəcək. Cavab qarşılaşması isə noyabrın 6-sı baş tutacaq. Bu cütdə qələbə qazanan tərəf finalda Portuqaliyanın Braga və Avstriyanın Rapid Viana kollektivləri arasındakı duelin qalibi ilə oynayacaq.